başla. Hörmətli Azər Freedom izləyiciləri, dünyada və Azərbaycanda yaşayan azərbaycanlılar, bugün Qaraçuxur sakinləri şəhidlər xiyabanının qarşısında, həmin Qaraçuxur şəhidlərinin abidələri qarşısında etiraz aksiyası keçirdilər. Etiraz aksiyasının keçirilməsində məqsəd evlərinin məcburi köçkünlər tərəfindən zəbt olunması və indiyədək də şəxsi mənzillərinə yerləşdirilməmələri ilə bağlıdır. Nəzərinizə çatdırım ki, Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə 2014-cü ilə qədər evlərdə yaşayan bütün məcburi köçkünlər köçürülməli və sakinlərin, Bakı sakinlərinin mənzilləri özlərinə qaytarılmalıydı. Lakin bugünə qədər də həmin sərəncam yerinə yetirilmir. Məcburi köçkün və qaçqınlarla iş komitəsi bu məsələ ilə yaxından uzaqdan məşğul olmadığına görə bu məsələ ilə bağlı həm məcburi köçkünlər narazıdırlar, həm də onların zəbt etdiyi mənzillərin sahibləri. Hazırda onlar etiraz aksiyası keçirdilər. Və şüarları budur. Cənab Prezident, sizin zəbt olunmuş evlərin boşaldılması ilə bağlı verdiyiniz qərarları yerli qurumlar yerinə yetirmirlər. Xahiş edirik, səsimizə səs verin. Nə ilə bağlı şikayətiniz, ümumiyyətlə toplaşmamıza biraz məlumatınız var, amma daha genişləyəm. Bizim toplaşmamızın səbəbi odur ki, bu bina Qaraçuxur qəsəbəsi 40-42, drop 60, ev 45. 27 ildir bu binanın sakinləri orada yer alıblar, qeydiyyatda olanları var, məhkəmə qərarı olanları var. Bizim getmədiyimiz yer, döymədiyimiz qapı qalmayıb. Bizə deyirlər ki, 2004-cü ildə fərman var ki, qaçqın çıxartmaq olmaz. Ancaq 2011-ci ildə fərman dəyişib ki, mərhələli şəkildə qaçqınlara, köçkünlərə ev tikilir, onlar evlə təmin olunmalıdır. Bizim bugünkü prezidentdən, Mehriban xanımdan tələbimiz, xahişimiz odur ki, qaçqınlara ev versinlər, bu qədər evlər tikilir, bizi də öz evimizdən təmin eləsinlər. Hansısa dövlət qurumuna müraciət eləmişsinizmi bu şikayətinizlə bağlı? Bizim dövlət qurumlarına şikayətimiz çoxdur. Prezident aparatında olmuşuq, iki dəfə hazır olmuşuq. Xanım, bununla bağlı məhkəməyə müraciət eləmək lazım idi, eləmişsiniz? Məhkəmə qərarımız var. Avropanın da qərarı var. Avropanın qərarı əlimizdə. Avropa məhkəmə qərarlarına görə, əgər Avropa məhkəməsinə müraciət olunursa, o zaman və bununla bağlı bir neçə nümunələr var, üzr istəyirəm. Dövlət sizin evlərin pulunu sizə ödəməlidir ki, siz başqa yerdə özünüzə mənzil ala biləsiniz. Təklif olunub mu bunlar sizə? Xeyr, bizə elə bir təklif olunmayıb. Bizim məhkəmə qərarlarımız var. Suraxanı İcrayonu, İcra və Propasiya Şöbəsinin rəisi Nazim Nərmanov məhkəmə qərarını icra eləmək əvəzinə bizə deyir ki, heç nə eləyə bilmərik. Əlimizdən heç nə gəlmir, yuxarıdan bizə icazə vermirlər. Gedin özünüzü prezident aparatının qabağında yandırın, miting edin, şuarla çıxın. Özünüzü təqdim eləyərdiniz. Yasinova Məkurə Ələmşək qızı, 136-cı mənzilin sahibi. Neçənci ildən həmin mənzildə yaşayırsınız? Biz bu mənzildə yaşamırıq. Bu mənzildə 92-ci ildən Cəbrayıl rayonundan olan qaçqın qalır. Biz özümüz kirayələrdə qalırıq, 9 nəfərik. Bugünkü gündə, cənab prezident, əgər biz sakinləri düşünürsə, qaçqınlara ev versə, 100 qaçqının da problemi həll olunar, bizim də problemimiz həll olunar. Onlar bizi düşünmürlər. Siz məcburi köçkünlər və qaçqın komitəsinə müraciət eləmişsinizmi ki, məcburi köçkünləri yerləşdirin ki, biz öz evlərimizdə yaşayaq? Biz bəlkə 50 dəfə qaçqın komitəsində Rövşən Rzayevin qəbulunda olmuşuq, Eldar Zeynalovun qəbulunda olmuşuq. Heç bizi son vaxtlar qapıdan içəridə buraxmırlar. Heç qəbul deyiləmirlər. Deyir, mərhələli şəkildə gözlüyün köçürlər. Hansı ili deyirlər ki, tutaq ki, hansı müddətdə? Yəqin bir vaxt göstərmirlər. Prezidentin sərəncamı ilə 2014-cü ilə qədər mənzillərdə yerləşdirilən məcburi köçkünlər ilk olaraq tikilən binalara köçürülməlidir ki, həmin mənzillərin sakinləri öz evlərinə qayıda bilsinlər. Bu haqda məlumatınız var idi mi? O haqda bizim məlumatımız var. Ancaq onlar bizə deyir ki, 2004-cü ildə iyun ayının 1-də 298 saylı fərman var. 2011-ci ildə həmin qanuna dəyişiklik olub. 1206 saylı sərəncamı onlar rəhbər tutmur. Mən də bu barədə prezident aparatında müşavir Kamran müəllim qəbulundularkən may ayının 13-də. Ona dedim, Kamran müəllim, necə olur ki, 298 saylı fərman həcər rəhbər tutursunsa, məhkəmə bu qədər xəbərsizdir ki, bizim bu evlərə qərar verir. O da deyərdi ki, onda 298 saylı fərman var, biz qaçqın çıxarda bilmərik. Bəs məcburi köçkünlər özləri şikayət ediblər mi sizin narahat etdikləri üçün dövlət orqanlarına? Məcburi köçkünlərdən də deyənlər var ki, biz özümüzdə müraciət edirik ki, ev yerləri bizi narahat edir, məhkəmə qərarları var. Bizə ev verin, ev sahibi gəlsin evlərdə. Onlara nə qərar deyiblər, onlara nə deyiblər? Onlara da deyiblər ki, gözləyib, mərhələ şəkildə həll olunur. Dəqiq tarix göstərmir.
Eydər babamız ev ki, 93-də kimdir var, orada da qalır, çıxmır. Ana. Ver çıxmır. Kimə nə tər sərf edir, elə əsr olur. Prezidentimiz deyir ki, bu kəlmə deyir ki, heç kim çıxa bilmir. Kimə nə tər sərf edir, orada da qalmaq. Elə şey yoxdur. Qanun var, 2011-ci ildə də qanun dəyişikliyi olub ki, 2014-cü ilə qədər mənzillərdə yaşayan məcburi köçkünlər ilk növbədə evlə təmin olunmalıdır. Siz məcburi köçkünsünüz, həmin mənzillərdə yaşayanlardan, hə? Ehtiyac yoxdur göstərmək, ehtiyac yoxdur. Həmin mənzillərdə yaşayanlardansınız da. Bu insanların nə günahı var ki, onlar öz evindən olublar. Vətəndaşı yerləşdirmək dövlətin borcudur, hakimiyyətin borcudur, vətəndaşın borcu deyil. Mən evlə təmizləmə çıxıb gedim də. Mənə çox vacib deyil. Mənim 178 kvadrat mənim evim olur. Bunun 50 faizini versin, belə mən çıxıb gedim də burdan. 178 kvadrat mənim evim olur. Bunun 50 faizini versin, bunu mən buradan çıxıb gedim. Mənim torpağımı versin, mən heç ev istəmirəm. Mən indiyə qədər Azərbaycanda məcburi köçkünlər arasında torpaq istəyən görmədim. İlk dəfədir görürəm. Hamı ev istəyir. Mən bu saatim mənim torpağımı versin, getməsəm mən müsulman da ölürəm. Torpağı vermirlər, alırlar. Hanım, evi verməyəndən sonra, bizi təmin eləməyəndən sonra, deyir, mən nəvələrimlə getmişəm, bir ilə əyək döyəndən sonra qaçqınam mən. Əliyev Arzu Firdumuzu yoldaşım da bax odur. Və abidə də bax o şəhiddir, bax. Baba Eftali Kamran oğlu, buyurun. Babaq budur. Bir ildir mən Qaçqınlar Komitəsinə əyək döyürəm. Tanımadığım insan yoxdur Qaçqınlar Komitəsində. Deməli, daşı mən onlara deyirəm ki, da biz kollegiyyək, da biz da kollegi işləyirik biz. Bir ildir əyək döymüşəm, gətirin mənə iki otaqlı mənzil verib 12 baş külfətlə. Mən indi bu mənzildən necə çıxardım? Bir otaqlı da mənzil. Bəs o mənzilin sahibi nə inəsindəsin? Xanım, 4 otaqlı mənzilin deməli, 4 otaqlı mənzildə deməli, 3 ailə məskunlaşmışım. 2 laçınlı, 1 ağdamlı. Bəyəm, mən istəyirəm bir otaqda, 12 baş külfətlə mən o otaqda koridora qədər biz yer salıb yatırıq. Nə qədər olar belə acınacaqlı yaşayış? Nəvələrim dərs oxuya bilmir. Rahat yatıb dura bilmirik. Rahat nəfəs ala bilmirik. Mən də istəyirəm ki, köçən cəmaatın evini təhvil verəm özümə. Bəli, mən də istəyirəm nəvələrim gedəb və körpələr. Bu körpələr rahat olar. Evyələrin günahı yoxdur. Nə qədər cəmaatı? 26 il zəbt olar. 26 il vətəndaşların evini zəbt eləmək olar. Küçələrdə qalır və Allah. Prezident aparatı qalır, köçürülür. Kvartirant qalırıq. Çatdıra bilmirik. Mənim 62 yaşım var. Mən can qoymuşam, hökumət obyektlərində işləmişəm, hinduslarda işləmişəm, məktəblərdə işləmişəm. Bu günə kimi can qoymuşam. Ev almışam, bir dənə o da bir dənə cinayət yaptı. Mən şu yaxşı biz nə vaxt bizə çatır mənə göz evimizə. Bizim də ev versin, köçə gedək də. Özünüzü təqdim eləyin. Rüstəm ova sən, oğlum əməliyyat. Hansı rayondan məcburi köçkünsə? Zəngilanlıyıq bizdə. Məsələn, mənim oğlum əməliyyat olub, onu bura qoyamıram, həkim icazə vermir danışmağa. Xanım, başa düşürəm, amma qanunlara görə vətəndaşı, torpağını itirmiş. Gəlsin evinə. Xanım olar, vətəndaşı, torpağını itirmiş vətəndaşı, məcburi köçkünü və qaçqının yerləşdirmək vətəndaşın yox, dövlətin borcudur. Siz də dövlətə müraciət edin ki, sizi yerləşdirsinlər. Ay xanım, dövlətə biz müraciət eləmişik, siz gəyib dövlətə müraciət edin, deyə siz gəyib dövlətə dəbilirsiniz, siz mənə dediyiniz sözü. Deyirəm. Deyirəm də. Mən də deyirəm. Mən deyirəm. Mən deyirəm, deyirəm, xeyri yox. Mən onlarla vətəndaşın haqqın, hüququnu qorumuşam məhkəmələrdə və onların evini geri qaytarmışam, məcburi köçkünləri evlə təmin elətdirmişəm. Necə yəni eləyə bilmirəm, deyə bilmirəm? Hər kəs öz hüququnu özü qorumalıdır. Xanım, bir qayda var. Mənə deyirəm, gəlir, qobur ev tükürürsün. Belə baxanda başa Amma onlarla bizdə fərq nədədir? Sadəcə olaraq bu köçkünlər bugünkü gün nə Zəngəlanı görə bilir, nə Şuşanı görə bilir. Bunlar heç olmasa bu dərdləmi yaşayırlar. Amma biz də binamızı görə-görə yaşaya bilmirik. Biz köçkünlərsə bir didərgin düşmüşük. Siz də didərginlərsiniz. Biz də didərgin olmuşuq. Başa düşürəm, şükür Allah, buyurun. Buyurun. Bəzi o rəhbərlər bizə, nə bilim, köhnə misalları göstərdilər. İndi nə 93-cü ildir, nə 2003-cü ildir. Şükür Allah, dövlətimizin pulu da var, imkanları da çoxdur. Elədir. Alınmırsa, və hər ildə məcburi köçkünlər üçün evlər tikilir, qəsəbələr salınır. Ay xanım, bugünkü gün heç olmasa, heç olmasa, kompensasiya ayırmaq olar ki, Həmsər adamlar bəzən evi alır, amma ora köçmür. Var kompensasiya, ver bizə, biz çıxar gedək onlar. Başqa yolu yox ki. Evi alıb, ora köçməyənlər də var, onu satanlar da var. Yəni, bu bir vicdan məsələsidir, ən azından. Buyurun. Prezidentə şəxsən çatdırıram, mən öz nitqimi, öz sözümü. Bilsin, möhtərəm prezident, hörmətli prezident. Mərhum atası da bu qanunu qaydanı qoydu, getdi. Qaşqına toxunmaz, olmaz ev verilməyincə, məskunlaşmayınca. Mən bircə kəlmə söz deyirəm.
mənə ev verilməsə, yəni mənim nəvələrimə, uşaqlarıma, oğlanlarıma ev verilməsə gözləyirəm 5 gün, 10 gün, 15 gün uzaqlaşır. Xanım, hansı rayonda yaşayırdınız? Üzr istəyirəm. Mən elə budur, bax, burada yaşayırdım. Yox, yox, məcburi köçkün. Ağdam rayonu sakin. Ağdam rayonunda o qədər adam neçə otaqda yaşayırdı? Ay xanım, verib də sizə 2 otaq, xalxın evini boşaldın da. Veriblər də sizə mənzil. 12 nəfər. Xanım, 12 nəfər. Xanım, orada da o qədər adam, o qədər evdə yaşayırdınız da. Xanım, orada mən bilmən idim bir yoldaşım. Bunlar indi əmələ gəlib, indi doğulub. Mən bura gələndə 9 nəfərdim. İndi mənim vallahi indi məcburi köçkünlər torpaq davası eləmir. Hamı Bakıda yaşamaq istəyir, hamı Bakıda ev istəyir. Bakı mənə lazımdır. Mənim 14 nəfərim var. Mən bura 9 nəfər yaşayıram, mənim indi 14 nəfərim var. Mənim də ağdamın evimi versin. Mənim dədəmin evi aydın bu evin yeznəsinin evi ilə dəyişik düşür. Yəqin ki işləyirlər də burada. 30 ildir artıq. 30 ilə cəmaət evdə tikir özünə. Məhəllə də alır özünə. İşləyir, alır. Acından ölmürlər ki, dövlət məcburi köçkünlərə bütün şeyləri verir. Lüqotları verir, kompensasiyaları verir. 30 manat pul verir. Hər şey verir sizə. Qaskında evi var, gəlinin adında evi var. Bax, hansı ye, bax, bax. Çək, hamısını çək prezidentimiz görsün. Biz də bu boyda kirayə də qalar. Yoldaşım, yoldaşım xəstə də, ayağa dura bilmir. Diyaliz xəstəsidir. İki qız uşaqı da. Siz artıq məcburi, 30 ildir xanım, siz artıq məcburi köçkün sağlamış. Hər kəs işləyir, hamı özünə günahlar aldı. Siz vətəndaşı dövlətdən üzücə qoyursunuz. Evimizin evimizin. Mən deyirəm də, deyirəm ki, siz vətəndaşı dövlətlə üzbəyüz qoyursunuz. Ve bu vətəndaş Bakıda öz evinə siz erməni orada sizin evi zəbt edib, siz de bunların evini zəbt eləmisiniz de. Ay bacı, dövlət ev verib de sizə, iki otaq azdır, mənim heç bir otağım da yoxdur. Bugünkü gündə dövlət həmişə deyir ki, biz iki dövlət, bir millətik. Ancaq bu Azərbaycanda belə deyil, bir dövlətdə iki millətdir. Qaçqınla bizi üz-üzə qoyur. Niyə? O da vətəndaşdır, biz də vətəndaşıq. Onun torpağı işğal olunub, mənim də evim gedib. Bu qədər dövlət büdcəsindən pul yeyilir. Neft olan bir şirkətdə, neft olan bir şirkətdə bu qədər pul ayrılır büdcədən. Evlər tikilirsə, niyə vermirlər qaçqınla? Verirlər də. Onlar da gedib satır, təzdən gəl oturur bax. Kooperasiya, Dərnəgüldə kooperasiya yataqxanasını söküdü. Təzən ilə bunlar yeyilir. Müdafiə eləmək lazımdır. Mən haqqı müdafiə eləyirəm. Dövlət vətəndaşın haqqını müdafiə eləyirəm mən. Dövlətin pulu da var. Xalqı mən haqqı müdafiə eləyirəm. Hörmətli prezidentimiz əl basıb konstitusiya. Mən dəfələrlə üzləşmişəm bu məsələ ilə bağlı ki. Bizim hüquqlarımızı müdafiə eləməkdən ötəri xanım. Ona görə niyə? Ayşəliyim, niyə maraqlanmışsınız? Biraz ağlar qarışdı. Yaxşı, hamısına ev verirlər, ev satılır hamısı, evdən daşın evləri çıxırlar. Siz də haqqınızı müdafiə edin də. Vətəndaşı yerləşdirmək dövlətin işidir, vətəndaşın yox. Mən sunkamı götürürüm. Torpağı almaq lazımdır, döyüşmək lazımdır, tələb eləmək lazımdır. Siz, mən, hamımız. Torpaq heç kimi maraqlandırmır. Mən özüm, Paşatın gidlə Bakıda. Mən uzun müddət hükümətin növbəyəm, nəsəl olsun, mən yüzyılda qaçqınlaşıram. Mən 25 yıl olayı 40 yıl mən qaçqınlaşıram, 40 yıl. Məhkəməyə müraciət edin, alın evlərinizi, hamısına ev verirlər. Hamısının evi var, mən jurnalistəm. Mən? Sizə nə lazımdır? Vəsiqəmiz lazımdır. Siz kimsiz? Vəsiqəmiz lazımdır. Siz kimsiz? Vəsiqəmiz lazımdır. Siz deyin mən vəsiqəmi, o. Qanundur ki, onu necə boşaldırlar və? Mən obru parçısa qalıram. Mənim neft daşlarından can qoyub almışam. Atam məhəllə gedib gəlmir. Bir sunkama əl uzatmayın siz mənim. Əlbəttə var, niyə yoxdur ki? Bir dəqiqə. Siz mənim telefonuma əl vura bilməzsiniz. Niyə vura bilərsiniz? Niyə vura bilərsiniz? Siz vəsqəniz təqdim. Mən istəyəcəm jurnalistəm. Yox, jurnalist siz vəsqəniz təqdim. Bəli, jurnalistəm. Mənim jurnalistəm.